Selam dostlar, ben Mehmet Vugunay, Enva Akademi İngiliz Dil Müəllimi. Bugün sizlerle 7. sinif dersliğinden kaldığımız yerden, yani 8. sayfadan ders izahına devam edeceğiz. Geçen defa 7. sayfaya kadar izah olunmuştu. 7. sayfadan sonra vocabulary hissemiz, yani söz ehtiyatıyla bağlı hisse yer alır. Burada track 1 listening hisselerde görürsünüz. Dostlar, eğer Trims Advanced saytından tabii ki audio file'ları girip görebilmezseniz bilin ki yerleştirilmeyibdi. Ama drive hissede tam olarak 7. sinifin seslendirmesini yerleştirdiği bir link var bizdə. Biz onu şərh bölməsinə və ya rəy bölməsinə yerləşdirəcəyik. Asanlıqla endirib istifadə edə bilərsiniz. İndi keçid alaq sözlərimizə. Read, listen and repeat. Oxu, dinlə və təkrar et. Mən oxuyub səsləndirəcəm və siz təkrarlasanız çox əla olar. 1. Annoying. 1. Zəhlə tökən, bezdirici. Making you feel a little angry. Sizi biraz əsəbi hissilətdirən. Yəni, bezdirici. Second, ikinci, terrifying, very scary. Terrifying, dəhşətli, qorxulu deməkdir, yəni çox qorxulu. Üçüncüyə baxaq, three, freezing, freezing, very cold, çox soyuq. Çox soyuq, yəni dondurucu, soyuq, freezing. Four, dördüncü, enormous. Enormous, dostlar, very big, yəni çox böyük deməkdir, yəni nəhəng. 5-ci fascinating. Fascinating çox maraqlı, cəlb edici, cazibədar deməkdir. Heyrətamiz yəni. Very interesting, çox maraqlı. 6. Delighted. Delighted, very pleased, yəni çox məmnun deməkdir, fərəhli. 7. Exhausted. Exhausted, very tired, yəni çox yorğun, əldən düşmüş deməkdir. Last one, 8. Incredible. Very difficult to believe. İnanması çox çətin. Yəni, inanılmaz deməkdir sözlərimiz. 1. Annoying. 2. Terrifying. 3. Freezing. 4. Enormous. 5. Fascinating. 6. Delighted. 7. Exhausted. 8. Incredible. Dostlar, keçək bunun çalışmasına. İlk öncə baxaq. Complete the sentences with the words from task 1. Answers may vary. Deməli, task 1, yəni tapşırıq 1-də istifadə olunan sözləri işlətməklə cümləmizi tamamlamalıyıq. Cümlələrimizi daha doğrusu. Deyir ki, cavablar dəyişə bilər, yəni fərqli ola bilər. Baxaq indi, birincidə nə verib? You shouldn't talk when others are talking. It's annoying. Deyir ki, başqaları danışarkən sizin danışmağınız çox da yaxşı olmaz. Yəni, başqaları danışarkən siz yaxşı olar ki, danışmayasınız. Bu deyir, bezdiricidir. Özümüzün birlə başlayan artıq tamamlama olduğumuz sözlərimizə baxaq. Using computers instead of books is really... Kompüter yerinə kitablardan istifadə etmək çox, təbii ki, necə ola bilər? Maraqlı ola bilər. Burada fascinating sözünü kopyalamaq mümkündür, təbii ki. Fascinating. A night of a classroom on a boat sounds. Qayığın üzərində bir sinif otağı fikri necə səslənir? Çox belə qəribə səslənir. Və belə inanılmaz gəlir təbii olaraq. Bunu da istifadə edib buradan. Incredible. Fascinating sözünün özü də uyğun gələ bilər. Sadəcə onu istifadə etdiyimiz üçün burada, yəni... Bu hissədə də incredible qeyd edə bilərik. Üçüncüdə, do you also feel after a long day of school? Uzun bir məktəb günündən sonra sən də həmçinin necə hiss edərik? Uzun bir məktəb günündə təbii ki, yorğun hiss edərik. Buradan seçməyə çalışaq. Kopyalama burada var idi mi? Buradan görə bilmirik. Yaxşı, buradan kopyalayaq, gətirək. Exhausted. Our teacher was so because we won the first place award in the race. Biz yarışda birinci yer mükafatı qazandığımız üçün müəllimimiz necə hiss edər? Hər halda ki, çox qürurlanar və fərəhlənər. Burada
proud sözü yoxdur. Olan sözümüz delighted sözüdür. Lügətdən istifadə edəcəyimiz. Və burada müəllimin hisslərinə bağlı qeyd edə bilərik ki, müəllim çox məmnun olub, delighted hiss edib. Remember to wear your warm jacket and hat. It is outside. Deməli, öz jaketini və şlyapanı taxmağı geyinməyi unutma. Yəni, isti jaket və şlyapa geyinməyi unutma. Çöldə yəqin ki, havanın necə olduğundan istifadə edəcəyik. Burada dondurucu, yəni very cold. O da freezing olduğu üçün qalın geyməyimiz tövsiyə olunur. The new school building was, it was hard to find the way to our classroom in the first week. Deməli, ilk həftə sinifimizə gedən yolu tapmaq çox çətin idi. Məktəbin yeni binası necəymiş sizcə? Təbii ki, çox böyük olduğundan yolu tapmaq çətin olar deyil. Buradan enormous ifadəsi, enormous sözünü daha doğrusu gətirib cümləyə yerləşdirə bilərik. Bunu da buradan qeyd edək. Və sonuncu baxaq. We could hear the wolves in the forest at night. Gecələr meşədə canavarları eşidə bilirik. Bilirdik. That was really and we couldn't sleep. Bu necəymiş və biz yata bilmirmişik. Yata bilmirmişsə demək ki, çox qorxuluymuş və canavarın səsini eşitmək əlbəttə ki, çox qorxuducu olar. Bu təbii ki, terrifying, yəni dəhşətli bir hisslə ifadə oluna bilər. Bunu da bura qeyd edək. Dostlar, deməli, birinci fascinating. One, fascinating. Two, incredible. Three, exhausted. Four, delighted. Five, freezing. Six, enormous. Seven, terrifying. Olmaqla, deməli, mətnimizi buradan, daha doğrusu tapışırımızı buradan tamamlamış olduq. Listen to four people describing the place where they are. Match the people to the kind of place they are in. One is extra. Dostlar, 4 tane speakerimiz var. 5 tane ise hissimiz var burada. Speaker 1, speaker 2, speaker 3, speaker 4 ve hisler var. Burada enormous daha doğrusu sifatlar var. Burada enormous büyük, incredible inanılmaz, freezing dondurucu, annoying bezdirici, terrifying dehşetli. 4 Yəni, harada olduqlarını təsvir edən 4 insanı dinləyəcəyik və harada olduqlarını hər speakerin öz sifəti ilə, yəni qarşısındakı sifətlə uyğunlaşdırıb yazacaq. Biri isə təbii ki, artıqdır. Keçən vaxt burada track 2 bizdə var burada, başqalarında olmasa da. Götürək, dinləmə 2-ni açaq. Saniyə. Track 2. Speaker 1. I'm in the Ice Hotel with my family. We are all wearing warm coats and caps inside the hotel because it is really cold here. Speaker 2. The school is really huge. Yesterday, I wanted to go to the teacher's room. Dinlədikcə məncə yazsaq daha yaxşı olar. Vaxt itirmərik. Deməli, birincidə necə idi? Speaker 1. Çöldə çox soyuq olmuşsa, təbii ki, freezing olacaq. Bunu digər tərəfdən yazaq ki, siz də rahat görə biləsiniz. İkinciyə baxaq. The Ice Hotel with my family. We are all wearing warm coats and caps inside the hotel because it is really cold here. Speaker 2. Today is my second day at the school. The school is really huge. Yesterday, I wanted to go to the teacher's room, and imagine what happened. I got lost. Speaker 3. There is no electricity in this house. At night, it gets really scary, and I often feel frightened. Speaker 4. What an unusual place. At night, the stars look very close. You cannot believe your eyes. Dostlar, deməli, ikincidə iyi oldu. Çünki dedi ki, məktəbimiz çox böyükdür və mən təsəvvür edirəm ki, itmişdim, dedi. Təbii ki, enormous olacaq. Speaker 3 dedi ki, və səsindəki də qorxunu hiss etdik. Çox qorxulu olur orada.
Çok very scary sözünü dedi. Ahırda very scary de, yani tabii ki terrifying sözüne uygun gelirdi. Sonda ise can't believe ile işleden, yani inanabilir ise bir şeye, inanılmazdı, incredible olarak bir olacaktı. Bir tane variantımız annoying hissesiydi deyilsen, D artık kaldı. Burada da one is extra deyilmişti. Keçin alak növbəti hissəyə. Talk to your partner about the schools below. Aşağıdakı məktəblər haqqında yoldaşınla söhbət et. Use the lesson vocabulary. Ders lügətini istifadə et. Would you like to study there? Orada oxumaq istəyərdin mi? Why or why not? Niyə, yəni niyə də yox? Deməli dostlar, burada təbii ki siz öz fikirlərinizi bildirə bilərsiniz məktəblərə dair belə bir yaşıl yerdə və yaxud da belə qayağın içərisində və yaxud da ki bu şəkildə. Çox maraqlıdır bunun nə olduğu. Çox qəribə bir bina forması görürük. Dördüncü də eyni şəkildə kənd məktəbi görsənir. Yəni bu məktəbin hansını oxumaq istəyirdiniz, bunu müzakirə edirsiniz. We can talk to three classmates about the things that are fascinating, annoying, incredible, terrifying. Bu dörd hissə, yəni sözə baxırıq və sinifdə gəzib, dostlar, 3 dənə sinif yoldaşlarımız, sinif yoldaşımızla söhbət edib, three classmates about the things that are fascinating, yəni cəlb edici, cazibədar, zəhlə tökən, ağla sığmaz və yaxud da ki, dəhşətli, qorxulu şeylər barəsində danışırıq. Bunu təbii ki, siz özünüzə də bilərsiniz. Çox rahatdır. Keçək grammar A hissəyə. Read the conversation between Megan and Ellen and answer the question. Deməli, dostlar, Megan və Ellen arasında olan söhbəti dinləyib, söhbəti oxuyub və suallara cavab verəcək. What is the conversation mainly about? Nə haqdadır? Bunu bilmək üçün əvvəlcə təbii ki, Megan və Ellen arasında olan söhbəti oxumağımız tələb olunacaq. Megan ilk olaraq suala başlayır. Ellen, why do you look so bored? Let me show you the photos from my last school. Ellen, niyə görə belə bezmiş görsənirsən, yorulmuş, yəni gərgin görsənirsən, bored. Bezmək sözündən de bezmiş deyə bilərik. Niyə görə belə bezmiş görünürsən? Gəl mən sənə keçən, yəni sonuncu məktəbimdən olan şəkillər göstərim. Wow, what a different classroom it is. Did you have class outside? Wow, necə fərqli sinif otağıdır. Siz dərsləri çöldə keçirdiniz? Yes, we did. It was a school in the forest. Aha, keçirdik. O, meşənin içərisində olan bir məktəb idi. Ellen soruşur, a school in the forest? I'm confused now. It sounds exciting and a little frightening. Meşənin içərisində bir məktəb. Mən indi çox çaşdım. Bu həm biraz qorxulu, həm də həyəcanlı səslənir. Why frightening? Niyə görə qorxulu? Aren't there any bears or wolves in the forest? Meşədə heç ayı və yaxud da canavarlar yoxdur mu? I will be terrified to see them during the lessons. Mən dərs müddətində onları görsəm çox qorxacaqdım. Qorxacam yəni. You are so funny, my friend. Dostum, çox gülməlisən. They were not any wolves or bears and we had lessons outside only in summer. Orada nə canavar, nə də ayılar yoxdur və biz ancaq yay müddətində dərslərimizi çöldə keçirdik. We all felt so relaxed in the fresh air. Biz təmiz havada çox rahat hiss edirdik. The school building was in the forest and we had lessons inside the building. Məktəb binası meşədə idi. Biz dərslərimizi binanın içərisində keçirdik. Have a look, bax. I will show you the photos of the classrooms. Mən sinif otaqlarının şəkillərini sənə göstərəcəm. It is really interesting. Let me look. Çox maraqlıdır. Qoy baxım. Okey, dostlar, təbii ki, conversation-ı oxuduqdan sonra nə haqda olduğunu tapmaq çox daha çətin olmayacaq. Baxaq görək, deməli, birincidə nə barədə idi? Megan's summer trip, Megan's photos or Megan's forest school, of course. Burada üçüncü olacaqdı cavabımız. Megan'ın meşədəki məktəbi barəsində idi. Buradan bunu qeyd edə bilərik. Keçid alaq növbəti grammar tacit hissədə adjectives ending in ed or ing.
Deməli, növbəti hissədə dostlar bizi gözləyir qramır hissə. Burada sifətlər verilib, sonu ed ilə və ing ilə bitən. Əvvəlcə sifətin nə olduğunu xatırlayaq, təbii ki bilirik. Sifət nitq səsi olaraq ismin əlamətini, keyfiyyətini, kəmiyyətini, necəliyini və s. göstərə bilən bir nitq səsidir. Adjectives adlanır ingilis dilində və təbii ki, sifət düzəldən müxtəlif nitqlərin artırılmaqla sifət düzəldən müəyyən şəkilçilər var. Bunlardan ed və ing məşhur olanlarından da təbii ki, digər less, os, able, evil və s. tipli şəkilçilərimiz də var. Baxaq, ed və ing-nin arasındakı fərq nədir? Ed to describe how people feel. İnsanların hisslərini təsvir edən şəkilçidir. ING isə to describe a situation, thing or a person that causes the feelings. ING isə situasiya, əşya və yaxud da insana nəyinsə hiss etməsinə səbəb olmağı təsvir edir. Yəni, ING əşyanın, vəziyyətin və nəsə hiss etməsinə səbəb olan, yəni insanın da nəsə hiss etməsinə səbəb ola biləcək bir şəkilçi olaraq təsvir olunur. Keçək burada nümunələrə. Deməli, bildik ki, ilk öncə yenə yada saxlayaq. İdi insanın necə hiss etdiyini, yəni insana aid olan hissləri ifadə edir. ING isə vəziyyət, əşya və yaxud da insan hansı ki hisslərə səbəb olur, hisslər törədir. Yəni bu ING ilə təsvir olunur. Əşyanın xarakterini biz daha çox belə sadə desə, əşyanın xarakterini daha çox ING ilə, yəni cansızların xarakterini ifadə etmək üçün ING ilə, canlılarda isə ED ilə istifadə edib düzəldirik. Worry, worried or worrying. Terrify, terrified, terrifying. Dostlar, sözün sonu Y ilə bitəndə ING birbaşa artırılır, amma ED-ni biz əvvəldə, yəqin ki, əvvəlki dərslərdə və siniflərdə də keçmiş olaraq ki, sözün sonu Y ilə bitirsə və əvvəlində samit varsa ki, burada görürük R samitini və F görürük və burada Y hərfi I hərfinə çevrilib ED əlavə olunur. Worried, terrified, worrying, terrifying. Complete a table with the correct forms of the adjectives, you can find some of them in task 1. Deməli dostlar, cədvələ baxırıq, sifətlərin düzgün formasından istifadə etməklə cədvələ tamamlayırıq və təbii ki, onları task 1-in içərisində də, yəni tapşırıq 1-in də içərisində görmüş ola bilərik. Buradan, Compose a table with the correct forms of adjectives, you can find some of them in task 1. Okay. Interested, interesting. Excite, excited, exciting. Dostlar, exciting sözünün içərisində sözün sonunda i varsa, i, yəni bax bu şəkildə gördüyünüz sonuncu hərf varsa, bu halda həmin hərf düşür və sadəcə ing əlavə olunur. Excite, excited, exciting. Sadəcə ing artıracaqsınız. Yəni bu i-ni silmək şərtlə ayınca artacaqsınız. Surprise, surprised, surprising. Shock, shocked, shocking. Bu şəkildə deməli cümlələri tamamlayacaq. Daha doğrusu söz hissəsini cədvəlimizi tamamlayacaq. Cədvəlimizin davamı da aşağıdaymış. Frighten, frightened. Sadəcə ayınca olmaqla frightening. Annoy, annoyed. Və annoying olmaqla digər tərəfdə, yəni heç bir şey dəyişdirmədən sadəcə ing artırmaqla burada var. Bore, bored, sadəcə d artırmaqla boring yazılıb i düşür demişdik bayaq, əgər sözlərin sonunda varsa. Relax, relaxed, relaxing. Confuse, yenə i saitini görürük, burada təkcə d artırırıq. Confused, confusing. Worry, worried və demişdik ki, sözün sonu y ilə bitəndə ing artıranda heç nə dəyişmir. Burada sonuncuda gördüyünüz kimi elə sözün sonuna sadəcə ing artırıb worrying əlavə edəcəksiniz. Terrify, terrified burada da necə ki 9-da y I have-ni keçib bu şəkildə olmuşdu, eyni şəkildə də terrified elə bizim nümunədə də gördüyümüz şəkildə bu şəkildə dəyişmiş olacaq. Worrying sözünü də buradan görə bilərik. Dostlar, keçid alaq dinləmə, track 3. Listen to four people and choose the correct option.
Dört insanı dinleyin ve düzgün variantı seçin. Bunun için tabii ki dinlemeye kulağı asmalıyız. This person feels, the situation is, this person is, the film is. Kulağı astıkça tamamlayarak. İndi ise dinlemesine bakaq. Free 1. I have no news about my best friend. I heard from him about 3 years ago. I don't know where he is or what he's doing. 2. Please, don't repeat that word anymore. I don't. Dostlar, işitdikcə tamamlasaq daha yaxşı olacaq. Onun üçün də birinci də this person feels. Heç nə bilmirsə onun haqqında, demək ki, necə ola bilər? Worried ola bilər, narahatdır yəni. Sonrasında da dinləyək. No, where he is or what he's doing. Nə etdiyini bilmir. 2. Please, don't repeat that word. Aha, birincidə yəni dostunun axırını da eşitdik. Dostunun harada olduğunu, nə etdiyini bilmədiyi üçün ondan narahatdır. Heç nə bilmir dediyimiz, yəni nə edib, nə edəcəyi barəsində harada olduğunu bilmədiyi. That word anymore. I don't like it. Free. Oh, I don't know what to do. 2. Please, don't repeat that word anymore. I don't like it. Bir şey sevmirse bilgincidir. Oh, I don't know what to do or where to go. Ne edeceğini bilmiyor, sıkıcıdır. Please, turn off the TV. I can't watch this film anymore. Baxa bilmir bunu daha artıq. Çünkü film qorxuludur. Birinci worried, ikinci annoying. Üçüncü bored, dördüncü isə frightening. Choose the correct adjectives. Deməli, burada isə özümüz düzgün cümlələr, yəni düzgün sifətlər seçməliyik. Baxaq. Choose the correct adjectives. I don't want to go to bed now. This film is so interesting. I don't understand this game. The rules are very... Dostlar, dedik ki, əşyanın xarakterini göstərirsə, ing insanın xarakterini göstərirsə, ed formalı sifətini istifadə edirik. Təbii ki, rules confusing olacaq. Çünki əşya aiddir, yəni oyuna, cansıza aiddir. I remember I was so, insanın hissini ifadə edirsə, tired təbii ki, after our first match, ilk yarışımızdan sonra hiss edir. Yəni, xatırlayıram ki, çox yorğun hiss edirdim. This news is so, news təbii ki, dostlar, cansızdır. Cansızları dedik ki, ing formalı istifadə edəcək. Düzdür, interesting sözünü insanlar üçün də, əşyalar üçün də bəzən istifadə edə bilərik. Sadəcə, yəni, daha çox yada saxlayaq ki, əşyanın xarakterini və yaxud da ki, vəziyyət, insan hansı ki hisslərə səbəb olur. Bu halda bayaq da qeyd etmişdik ki, ayıncı formadan istifadə edir. This news is so exciting. I want to change this book. It is so cansızdır book. Təbii ki, boring istifadə edəcək. Və sonuncuda the baby heard the noise and got... Of course, frightened. Çünki baby canlıdır və səs eşidir və çox qorxulur. Confusing, tired, exciting, boring və frightened olmaqla cümlələrimizi sifətləri ilə seçib tamamlamış olduq. Beşinci hissəyə baxaq. Complete the sentence with the right adjective form of the verbs in the in brackets. Deməli, mötərizənin içində verilmiş feillərin düzgün sifət formasını seçməklə cümlələrimizi tamamlayacaq. Nümunə var. All students were shocked when they heard the news. Xəbər işlənir, bütün uşaqlar şok oldular, yəni təəccübləndilər. Kate and Jane are so to meet their new English teacher. Yeni ingilis dili müəllimlərini qarşılayanda, yəni görəndə necə hiss etdilər? Təbii ki, excite feilindən ing-ni burada, daha doğrusu id-ni artırmaq üçün. Çünki insanların, Kate və Jane'in hisslərini ifadə edir. Burada təbii ki, excited verib sadəcə bura d əlavə edəcək. Çünki feilin sonunda i var. Buradan bir dənə d əlavə etsək, düzgün sifəti seçmiş, şey yaratmış olarak. It rained all day long and we couldn't go out. Bütün günü yağış yağmışdı və biz çölə çıxa bilməmişdik. It was so
Necə olmuşdu? Təbii ki, gündən söhbət gedir. İtlə başlayırsa cansız olduğunu bilirik. Burada dostlar demişdi ki, ing artıranda sözün sonundakı idini silirik. Bu zaman buradan silək, yəni i hissəsini silək. Yəni bunu yox kimi düşünək. Bu şəkildə də verə bilərik. Bizim x-imiz var ya da burada, amma hal-hazırda görmürəm. Olsun, bunu silmək şərti ilə ing əlavə edə bilərik. Burada x-imiz var. Belə əlavə edə bilərik. Və təbii ki, arxasına ing əlavə etməliyik. Növbəti hissəyə baxaq. Why are you so? Sən necə? Niyə görə belə? Surprise sözünü təbii ki, canlıya aid versək, sadəcə sonuna d əlavə edəcək. Niyə görə təəccüblənmisən? Why are you so surprised? Your project won because it was the best. Səndir, niyə təəccüblənirsən? Təəccüblüsən. Sənindir layihən. Səndir, sənin layihən qazandı, çünki o ən yaxşısıydı. Bu belə. Sonuncuda, Ben never holds the door for the person behind him. Heç vaxtı arxasındakı insan üçün qapını saxlamır. It is so, bu necə bir hərəkətdir? It is, yəni bu behaviordan, davranışdan söhbət gedir. Təbii ki, bezdirici bir hərəkətdir. Qapını açmanın arxasındakinə dəyir qapı. Bu, yaxşı deyil. It is so annoying. It is ilə başladığı üçün zətən cansız olduğunu düşünüb ing əlavə edirik. Mom is about you. Mom canlı olduğu üçün worry sözünü demişdik ki, əgər while-a ed dəyişirsə, bu halda while keçir I hərfinə və ed əlavə olunur. Təbii ki, əvvəlində də I olmaqla why hərfini I-a çevirib ed əlavə edirik. Worried şəklində. Mom is worried about you. Ana sənə görə narahatdır. Niyə görə belə gecikmisən? Choose 5 adjectives from the table. In task 2, write 5 questions and interview your partner. Dostlar, burada sizin edəcəyiniz hissə var. Burada deməli, inirsiniz 5 dənə cədvəl 2-nin içərisində, yəni tapşırıq 2-nin içərisindəki cədvəldən, yəni tapşırıq 2 buradaydı. Bunun içərisindən 5 dənə sifət seçmək lazımdır. Həmin bu sifətləri seçəndən sonra 5 dənə sual yazıb öz yoldaşımızla intervyu eləmiş oluruq. What makes you feel frightened? Və yaxud da elə bir sual bu şəkildə verib frightened hissəsini dəyişə bilərik. Məsələn, what makes you feel surprised? What makes you feel scared? Scared sözü bizim cümlədə yox idi. Bunun içərisində seçə bilərik. Excited və yaxud da shocked. Shocked var idi mi? Yəni bunun içərisində baxın, shocked əvvəlki dərsdə olmalı idi. Shocking və s. sözü var idi məncə. Buradan seçsəz, məsələn, bored, worried, frightened var mı? Aha, var burada. Terrified, bu şəkildə, confused. Bu cümlənin arxasındakı sadəcə sifəti dəyişməklə suallar hazırlaya bilərsiniz. Scary films make me feel frightened. But I think math is the most interesting subject. What is the most interesting subject şəklində burada da suallar verilir. Yəni, təkcə bu şəkildə yox, hələ ing ilə də olması üçün. What is the most interesting subject? Bu şəkildə də interesting. Və yaxud da what is the most boring film for you? Və yaxud da what is the most exciting what was da deyə bilərsiniz. Day for you bu şəkildə istifadə edə bilərsiniz. Dostlar, grammar bir hissəni gələn dərsdə izah edəcək və ümid edirik ki, dərslərimiz faydalıdır. Əgər faydalı hesab edirsinizsə, təbii ki, izləmədə qalın. Keep watching. See you.